Möhsün Sadıqoğlu Cəfərov Azərbaycan aktyoru, Azərbaycanın xalq artisti. Həyatının 50 ilini Azərbaycan teatr sənətinə həsr edən Möhsün Sənaninin adı gələndə, hər kəsin üzündə sevinç duyulur, təbəssüm görünürdü. Onun repertuarı zəngin və mürəkkəbdir. Sənanini xalqa sevdirən onun bənzərsiz sənətkarlığı, fitri istedadı, gənc nəslə daim qayğı ilə yanaşması olmuşdur. Sənani aktyora çox vacib olan hər cür qabiliyyətə, oxumaq, oynamaq, çalmaq bacarığına malik idi. Sənani onun təxəllüsüdür, onun əsl familiyası Cəfərovdur. Möhsün Sənani Cəfərov 1900-cü ildə Tiflisin Şeytanbazar məhəlləsində, ruhani ailəsində anadan olmuşdur. O, 4-5 yaşında ikən ata-anasını itirmiş, nənəsinin himayəsində qalmışdır. 1906-cı ildə nənəsi Möhsünü mədrəsəyə qoyur. Nənəsinin məqsədi Möhsünü mollalığa hazırlamaq və gələcəkdə onu atası kimi mərsiyaxan eləmək idi. Lakin Möhsün nə mədrəsəni oxuyub başa çatdıra bilir, nə də ki nənəsinin arzusunu yerinə yetirir. 1908-ci ildə nənəsi vəfat edir. Xalası Molla Zinniyyət öz himayəsinə götürür. Molla Zinniyyət Respublikanın xalq artisti Əli Qurbanovun anasıdır. Molla Zinniyyət Möhsünü öz uşaqlarından çox istəyir. Onu o, Sənaninin oxuması ilə şəxsən özü məşğul olur. Ancaq Zinniyyət xanımın da vəziyyəti yaxşı deyildi. Onun özünün ailə üzvləri də çox idi. Buna baxmayaraq Zinniyyət ana Möhsünü də, onun bacısını da doğma övladı kimi saxlayır. Kiçik yaşlı Möhsün özünün və bacısının xalasına bir yük olduğundan xəcalət çəkir. Odur ki, 1909-cu ildən işləməli olur. O, şeytan bazarda hər cür əzab əziyyətə və böyük zəhmətə qatılışır. Səhnə həvəsi Sənanidə 70 yaşlarından baş qaldırmışdı. O, yerli teatrların və Tiflisdə qastrola gələn artistlərin tamaşalarına böyük həvəslə baxırdı. Möhsün həm teatr aktyorlarının oyununa, həm də meydanlarda oxuyan dərvişlərin səsinə fikir verir və onları təqlid edir. Bu minvalla özünün oxuma qabiliyyətini inkişaf etdirir. 1911-ci ildə Möhsün birinci dəfə geniş izdiham qarşısına çıxır. Böyük həyəcan keçirsə də, onun çıxışı dinləyicilərə, tamaşaçılara dərin təsir bağışlayır. Möhsün 1912-ci ildə Kiçik Həvəskarlar Dərnəyinə qoşulur və bu dərnəklərdə bir pərdəli povestlərdə sınanmağa başlayır. Möhsünün ilk rejissoru Tiflis Müsəlman Artistləri dəstəsinin müqəddir komik aktyoru Mirzahan Quliyev olmuşdur. Beləliklə, Mirzahan Quliyev və Möhsünə tamaşa edən Mirzəfəli Abbasov, Mustafa Mərdanov, İbrahim İsfahanlı kimi Tiflis aktyorları onun istedadına ümid edirlər. Bu ümid Möhsünün səhnəyə olan eşqini daha da artırır. Möhsünün bu sənətinə paxıllıq edən və onun həvəsini söndürmək istəyənlər atası Molla Sadığın dostları idi. Bununla belə Möhsünü sevənlər də çox idi. Möhsün Sənani 1981-ci ildə Bakıda vəfat etmişdir.